Salam müəllimlər, tələbələr və şagirdlər. Xoş gördük sizləri yenə. Qaldığımız yerdən davam edirik. Deməli, biz keçən dəfə müəyyənləşdirdik ki, kondensatoru və sarğacı ayrı-ayrılıqda dəyişən cərəyan dövrəsinə qoşsaq, yəni, başqa sözlə desək, əgər biz kondensatora və sarğaca ayrı-ayrılıqda generatordan, zamandan asılı olaraq harmonik qanunla dəyişən gərginlik versək, kondensatorda, sarğacda dəyişən cərəyədə müqavimət göstərir. Biz bu müqaviməti tapdıq, dedik ki, kondensatorun dəyişən cərəyana göstərdiyi müqavimətə tutum müqaviməti dedik, sarğacın dəyişən cərəyana göstərdiyi müqavimətə isə induktiv müqavimət dedik. Və müəyyənləşdirdik ki, tutum müqaviməti XC ilə işarə etdiyi onu bərabərdir. 1 böl omega vurulsun C kimi təyin olunur. XL isə XL bərabərdir omega vurulsun L kimi təyin olunur. Bax belə. İndi belə deyək. Göründüyü kimi tutum müqaviməti asılıdır gərginliyin dəyişmə tezliyindən, yəni generatorun verdiyi gərginliyin dəyişmə tezliyindən, həmçinin də kondensatorun tutumundan asılıdır. İnduktiv müqavimət isə həmçinin asılıdır gərginliyin dəyişmə tezliyindən, həm də sarğacın induktivliyindən asılıdır. Biz bunu gördük. Digər tərəfdən, əgər necə deyərlər, generatorun verdiyi gərginliyin maksimal qiyməti məlum olarsa bizə, biz dövrədəki cərəyan şiddətinin maksimal qiymətini, yəni amplitud qiymətini tapa bilərik. Bundan ötürü ohm qanunundan istifadə etmək lazımdır. Kondensator olan hal üçün bu formul gördük ki, I maksimum bərabərdir U maksimum bölünsün XC kimi təyin olunur. U maksimum, yenə deyirəm, generatorun verdiyi gərginliyin amplitud qiymətidir. I maksimum isə dövrədəki cərəyan şiddətinin amplitud qiymətidir. I maksimum sarğac qoşulan halda isə bərabər olacaq U maksimum bölünsün XL olacaq. Bax belə. Sonra biz keçən dəfəki dərslərdə bir də danışmışdıq ki, elə məsələn ölçü cihazları ki var, hansı ki ampermetr, voltmetr, onu dəyişən cərəyan dövrəsindən qoşanda onu bölgüləmək lazımdır. O bölgülənmə dəyişən cərəyanın təsir edici qiymətinə görə aparılır. Biz əgər maksimal qiymətlər məlumdursa, biz təsir edici qiymətə keçə bilərik. Necə? Bunun üçün hər tərəfi kökdə 2-yə bölmək kifayətdir. Bax burada. Əgər sol və sağ tərəfi kökdə 2-yə bölsək, I maksimum böl kökdə 2 bizə verəcək I, U maksimum böl kökdə 2 isə bizə verəcək U, bölünsün XC. Bax belə. I, yenə deyirəm, dəyişən cərəyan şiddətinin təsir edici qiymətidir. U isə gərginliyin təsir edici qiymətidir. I maksimum bu hal üçün yazsaq, hər tərəfi kökdə 2-yə bölsək, I bərabər olacaq, U bölünsün, olacaq XL. Bax belə. Bu, təbii ki, bizə məlum olan ohm qanunudur. Özsüz. Niyə indi bunları danışıram? Baxın, təsəvvür edək ki, iki elektrik dövrəsini mən çəkəcəm sizə, hansı ki, bu elektrik dövrələrin indi necə özünü apardığın video fragmentdə də görəcəksiniz. Sadəcə əvvəl izah vermək istəyirəm ki, söhbət nədən gedir? Baxın, biz həqiqətən bu formulların doğruluğuna inana bilərik. Biz bu formulları keçən dəfə riyazi sübut elədik. Bu bəs etmir fizikada. Fizikada önəmli şeylərdən bir də təcrübədir. Yəni, təcrübədə bu özünü təsdiq edirsiniz, demək sizin nəzəriyyəniz doğrudur artıq. Baxın, təsəvvür edək ki, bir generatordur, dəyişən cəryan mənbəyi, belə deyilir, dəyişən cəryan mənbəyi, yəni generator. Baxın, biz bu generatora qoşacaq kondensator. Kondensator, bir də indikator kimi, yəni ki, başa salacaq nə deməkdir? Lampa qoşacaq. Baxın belə. Və kondensator
Bizdə dəyişən tutumlu olsa daha yaxşı olar. Məsələn, mən göstərdiyim fraqmentdə burada istifadə edirlər tutumlar mağazası. Tutumlar mağazası nə olduğunu demişəm. Biz tutumlar mağazası vasitəsilə dövrdəki tutumu dəyişə bilərik. Baxın, ona görə bu dəyişən tutumlu kondensator olduğu üçün mən belə bir şəkildə bunu işarə edəcəm. Baxın. Yəni tutum dəyişən tutumlu kondensator sxemdə belə şəkildə göstərir. Yəni tutumu dəyişmək mümkündür burada. Bu isə lampadır təbii ki. Lampanı niyə qoşmuşuq? Məsələn, bundan ötürü ki, əgər tutaq ki, kondensatorun tutumunu artırsaq, baxın, kondensatorun tutumu artırsa, onda X-i azalır. Açıq-aşkar görmür. X-i azalırsa, onda təsir edici qiymət artır. Deməli, belə çıxır ki, tutum artanda cərəyan şiddətinin təsir edici qiyməti artır. Bəs bunu biz reallıqda necə hiss eləyə bilərik? Bundan ötürü bura lampa qoşuruq ki, lampa müəyyən bir parlaqlıqla yanırdı sözsüz. Lampa müəyyən bir parlaqlıqla yanırdı. Elə ki siz seyni artırdınız, onda parlaqlıq artacaq. Burada təbii ki bilirik ki bu formul doğrudur. İndi məsələn tutumu azaltdı, onda X-i artdı, X-i artdısa I azaldı, parlaqlıq azaldı. Deməli nə alınır? Alınır ki, buradan içərisində də yaza bilərəm. Tutumu artırdıqda, baxın tutumu belə yazırıq. Tutumu artırdıqda, mən qısa belə yazıram. Parlaqlıq, lampa işarəsini qoyuram. Parlaqlıq artır. Bax belə. Tutumu artırdıqda parlaqlıq artır. Tutumu azaltdıqda təbii uyğun olaraq parlaqlıq azalır. İndi ikinci belə bir elektrik dövrəsi də quraq, amma bu dəfə elektrik dövrəsinə kondensator yerinə sarğac birləşdirək. Gəlin baxaq. Deməli, bax bu bizdə generator. Sarğacı sonra biz təbii ki lampada qoşmalıyıq. Çünki lampa bildiyi artıq nə üçün bizə lazımdır o indikator rolunu oynayır. Baxın. Lampa təbii ki müəyyən bir parlaqlıqla yanır. Sözsüz. İndi biz bu formulun doğruluğunu müəyyənləşdirmək üçün məsələn eli dəyişməliyik. İndi biz eli necə dəyişəcəyik? Biz eli dəyişmək üçün yollardan birini keçən dəfələrdə de demişdim. Yollardan biri odur ki, bunu içərisinə içlik daxil edeyim. Təsəvvür edək ki, bizdə belə bir içlik var. Ferromaqnetik içlik. Burada yazıram. İçlik. İçliyi əgər daxil etsək bura, daxil etdik. Yaxşı, içliyi daxil etsək nə baş verəcək? Gəlin baxaq. İçliyi daxil etsək, induktivlik artacaq. Əgər induktivlik artırsa, X-ə artacaq. Bax belə. X-ə artırsa, onda I azalacaq. Deməli, onda belə çıxır ki, biz içliyi daxil edəndə, əgər I azalırsa, parlaqlıq azalmalıdır. Deməli, nə alırıq? Əgər induktivliyi biz artırsaq, onda lampanın, bax, işarə edirəm, parlaqlığı nə edəcək? Azalacaq. Burada yazıram. Parlaqlıq azalır. Parlaqlıq azalır. Bunu açıq-aşkar edirəm. İndi fizikanı sevənlər üçün bir dəfə də deyə bilərəm ki, niyə görə burada induktivlik artır? Çünki siz elə ki, içliyi daxil edirsiniz. Sabit cərəyan üçün desəm, mənə dəyişən cərəyan üçün analojini başa düşüləcək. Təsəvvür ki, müəyyən bir cərəyan axır buradan. Sizin bura içliyi daxil etməyiniz daxildəki maqnetizasiyanı gücləndirir. Daxildəki maqnetizasiya güclənirsə, deməli maqnetizasiyanın xarakteristikası böyüyür. Nə deyirlər? Ona deyir biz induksiya vektoru böyüyür. Əgər maqnetizasiyanın induksiya vektoru böyüyürsə, bu o deməkdir ki, bu dolaqdan keçən sel artır. Çünki biz ən azından formul olaraq bilirik axı. Bir tərəfdən bilirik ki, B vurulsun S-dir. Yəni hamısı yazmıram, orada kosinus falan da var. Fi bərabərdir, bir de L vurulsun I. Bu iki formula fikir verin siz. B artanda fi artır. Fi artırsa, əgər I sabitdirsə, onda L məcburən artmalıdır. Deməli, içlik daxil edəndə B-nin artması hesabına L artır.
Bax belə. Qısa olaraq izah edirəm. İndi vaxt gələcək belə şeylər haqqında uzunda danışacağıq. Bax belə. Deməli el artanda paralellik azalır. Deməli içlik daxil edəndə el artırır. Onda paralellik azalmalıdır. Bax belə. Bunu indi biz nəzər olaraq müzakirə etdik. İndi gəlin bunun təcrübədə doğruluğuna inanaq. Ki bu həqiqətən də doğrudur. Baxın. Bir dəqiqə. Aha. Fikir verin. Mən indi kameranı düzəldəcəm bir dəqiqə. Baxaq. Fikir verin. Görürsüz? Bax bu həmin o mağazadır, görürsüzmü? Tutumlar mağazasıdır. Fikir verirsiniz orada 20-20 yazılıb. Yəni nə deməkdir bu? Mikrofaradla ölçülür burada tutum 20 mikrofarad, 20 mikrofarad. Deməli buradakı tutum 40 mikrofaraddır. Bu da həmin o lampa. Görürsünüz lampa müəyyən bir parlaqlıqla yanır. İndi tutumu artanda nə baş verirdi? Gəlin baxaq. Dövrəyə bir də baxın. Çevirirəm kamera. Fikir verin birinci dövrə. Tutum artanda parlaqlıq artmalıdır. Gəlin indi baxaq. Görək həqiqətən nə olacaq. Tutum azalanda da parlaqlıq azalmalıdır. İndi düymələrlə tutumu dəyişəcəklər. Baxın. Bir dəqiqə. Görürsünüz. İndi baxın. Fikir verin. Baxın. Baba, indi tutum azaldacaq. Bak, tutum azalan kimi lampanın parlaqlığı azaldı. Söndü dajı lampa. İndi bak tutum arttırdı, parlaqlıq arttı. İndi tutumu yenə arttırdı, yenə parlaqlıq arttı. Yenə parlaqlıq arttı. İndi biraz da arttırdı, daha da arttı parlaqlıq. Görürsünüz mü? Yəni hər şey realdır. Sonra. İndi bir dəqiqə. Baxın, indi bu da sarğacla bağlı təcrübə baxın. Fikir verirsiniz? Fikir verirsiniz? İçliyi daxil etdi, görürsünüz parlaqlıq azaldı. Bayağı da demişdi, induktivliyi artan kimi parlaqlıq azalır. İnduktivliyi artan kimi parlaqlıq azalır, induktivliyi azalan kimi parlaqlıq artır. Həqiqətən də baxın, lövhədə də görünür. Fikir verirsiniz? Görürsünüz, yazmışam, ikinci dövrənin içərisində baxın. El artdıqda parlaqlıq azalır. Hər şey düzdür yəni. Yəni nəzəriyyə doğrudur, tamamilə doğrudur özü də. Yəni bununla nə demək istəyirəm? Demək istəyirəm ki, bu alınanlar boş-boş formullar deyillər. Fizika təbiəti öyrənir, ona görə təcrübə önəmlidir. Davam edirik. İndi. İndi mövzunun adına fikir vermək olar. Ardıcıl rəqs konturunda məcburi rəqslər, gərginlik, rezonansı. Deməli, biz aktiv müqaviməti, kondensatoru və sarğacı ayrı-ayrılıqda qoşmuşduq generatora. İndi bəs onların indi üçün də birdən qoşsaq generatora nə baş verəcək? Bak, bugün o suala cevap vereceğiz sizinle. Sadeli için biz böyle diyeceğiz. Demeli, bir de bir şey de demeli. Biz sarğacı video, evvelki video bakabilirsiniz. Generatora koşanda orada biz sarğacı ideal kabul etmişti. Yani kabul etmişti ki, onun da, hazırlandığı məftirin müqaviməti sıfıra bərabərdir. Ama həqiqətdə aslında belə deyil axı. Həqiqətdə onun hazırlandığı o məftir ki var, onun müəyyən bir müqaviməti var. Bax burada artıq o müqavimətdə nəzər alacaq. Real halda da yəni bu belə deyək. Gəlin baxaq. Çəkirəm hələlik baxın. Bax bu. Həmin o generator. Bax belə. Sonra biz belə eləyəcəyik.
sarğacın hazırladığı məftilin müqavimətin ayrılığı da göstərəcək. Yəni, necə deyirlər, o aktiv müqavimətdir. O aktiv müqavimətin ayrılığı da göstərəcək. Düzdür, biz belə də eləyə bilərdik. Sarğacı ideal qəbul edib başqa bir müqavimət də qoşa bilərdik. Amma ən yaxşı reala bu uyğundur. Yəni, rəqs kontrol bizdə nədən ibarətdir? Sarğacdan və kondensatordan. İndi sarğacı artıq ideal yox, real qəbul edəcək, necə deyərlər. Baxın, həmin o aktiv müqavimət ki var, mən onu ayrıca göstərirəm. Yəni, elə bir sarğacın müqavimətin ayrılığı da göstərirəm. O, bu olsun həmin bu böyük yer. Digər tərəfdən. Sonra buna qoşuruq kondensator. Qoşduq. Bir də qoşacaq sarğac. Bax, belə. İndi, görək nə baş verəcək? Generator zamandan asılı olaraq, belə deyək, zamandan asılı olaraq harmonik qanunla dəyişən elektrik hərəkət qüvvəsi yaradır. O elektrik hərəkət qüvvəsinə deyəcək EDST. Və generatorun uclarına, necə deyək, generatorun uclarında təbii ki, zamandan asılı olaraq, bax, burada, zamandan asılı olaraq harmonik qanunla dəyişən təbii ki, gərginlik yaranır. Eyni, əslində, analojidir bu sabit cərəyan mənbəyinə. Orada da məsələn, kimyəvi qüvvələr hesabına, belə deyək də, elektrik hərəkət qüvvəsi yaranır və mənbənin də təbii ki, sıxazlarında müəyyən bir gərginlik var. Burada da eyni şeydir, görürsünüz, bu zamandan asılıdır. İndi, baxın, biz mənbəni, yəni generatoru, ideal qəbul edəcək. Deyə biləcək ki, onun eri sıfıra bərabərdir. Və bu EDS, yəni ki, elektrik hərəkət qüvvəsi zamandan asılı olaraq, keçən əvvə demişdik, bir dəfə də təkrar edirik, bizə lazımdır bu. EDS bərabərdir, EDS maksimum, vurulsun, kosinus omega t qanunu ilə dəyişir. Yəni, omega EDS-in dəyişmə tezliyidir burada. İndi, əgər mənbə idealdırsa, yəni E0-a bərabərdirsə, aydındır ki, onun qanundan çıxır ki, istənilən t anında EDS U-ya bərabərdir, istənilən t anında. Onda, U da, biz demişdik ki, onda EDS hansı qanundan dəyişirsə, U da həmin qanundan dəyişməlidir. Onda biz belə bir şey yaza bilərik. Yaza bilərik ki, U-nun T-dən asılılığı bərabərdir. U maksimum kosinus omega T. Təbii ki, EDS T, U T-yə bərabər olduğu üçün avtomatik alınır ki, EDS-in maksimum qiyməti də bərabər olacaq U-nun maksimum qiymətinə. İndi yazdıq. İndi biz belə eləyə bilərik. Onda biz nə qəbul edə bilərik? Məsələn, burada EDS maksimum yerinə U maksimum yaza bilərik. Onda yaza bilərik ki, bizə lazım olacaq deyə mən bunu eləyirəm. EDS-in zamandan asılılığı olacaq. Bunun yerinə U maksimum yaza bilərik. İxtiyarımız var. Mənbə ideal olduğu üçün generator U maksimum. Kosinus omega t. Bax, belə. İndi, bizim məqsədimiz burdan axan cəryan şiddətinin zamandan asılılığını tapmaqdır. Və mən hatırladıram. Baxın, görün, nə alınır burada. Bunlar üçü də bir-birinə ardıcıl qoşulduğu üçün. Onda avtomatik demək olar ki, hər üçündə, hər üçündən keçən cəryan şiddəti təbii ki, eyni qanunluğunluqla dəyişəcək. Sözsüz, çünki ardıcıl birləşdirilə bilər. Onda, məsələn, əgər buradan keçən cəryan şiddəti təbii ki, müəyyən bir qanunluğunluqla dəyişirsə, onda avtomatik alınır ki, sözsüz ki, buradakı gərginlik də müəyyən bir qanunluğunluqla dəyişməlidir. Burada uclarına dərinə U, R deyəcəm. R, bax, bu R-dir və o zamandan asılıdır. Kondensatorun tutumuna deyək S, sarğacın induktivinə deyək L.
Onda UC-də müəyyən bir qanunluğunluqla dəyişir. Təbii ki, zamandan asılı olaraq. Ona biz deyəcəyik U, S, mötərizdə T. Digər tərəfdən elin uclarındakı bir də bir şey deyim. Əgər cərəyan şiddəti zamandan asılı olaraq dəyişirsə, aydın məsələdir ki, sarğacda öz-özünə induksiya elektrik hərəkət qüvvəsi yaranacaq sözsüz. Buradakı da T-nin asılı olaraq dəyişir. Və həmin o yaranan induksiya elektrik hərəkət qüvvəsi özü də zamandan asılı olacaq. Biz bu haqda keçən dəfə də danışmışdıq. Ona deyəcəyimiz 7S induksiya T. Bax belə. İndi bu qapalı bir dövrədir. Biz bu dövrə üçün, bu kontur üçün necə deyərlər? Kirchhoff'un ikinci qaydasını yazacaq. Mən bir də təkrar edirəm. Vaxt gələcək mən Kirchhoff qaydalarını ispat eləyəcəm. Özü geniş, maraqlı ispat eləyəcəm. Amma burada bizim məsələmiz o deyil. Kirchhoff'un ikinci qaydasında mən yenə təkrar edirəm ki, ümumi şəkildə biz onu sərəli o qaydanı yazırıq. Sol tərəfdə konturdakı elektrik hərəkət qüvvələrinin cəmidir. Sağ tərəfdə isə gərginlik düşkülərinin cəmidir. Düz orada işarə söhbət də var. Biz hələ o maraqlı deyil. Baxın, nə yazacaq onda bu kontur üçün? Baxın, burada elektrik hərəkət qüvvələri bir mənbənin yaratdığıdır. Bir də ki, sarğacda yaranan induksiya elektrik hərəkət qüvvəsidir. Onda biz nə yaza bilərik? Yaza bilərik ki, Kirchhoff'un ikinci qaydasına görə nə? Kirchhoff'un ikinci qaydasına görə yaza bilərik belə bir şey. Yazacaq ki, YDS T üstə gələk. YDS induksiya T bərabərdir. UR T üstə gələk UC T. Bax belə. İndi neyləyəcəyik? Baxın. YDS-in T-dən asılılığını artıq müəyyənləşdirmişik. Onu yerinə yazacaq o sözsüz. YDS induksiya T, yəni burada sarğacda yaranan induksiya elektrik hərəkət qüvvəsi Faradeyin elektromaqnit induksiya qanunundan tapmaq olar. Yazmaq olar YDS induksiya T bərabərdir. Yazmaq olar mənfi L vurulsun I ştrix. Mən burada bir də zamanı yazmayacağam. Artıq biz bilirik I zamanı asılıdır. Mürəkkəbləşdirmək istəmirəm. Belə. Sonra UR-i də belə yaza bilərik onda ondan asılı olaraq. UR zamandan asılıdır sözsüz. Çünki cərəyan şiddəti zamandan asılıdır. Onda olacaq I-nin daha dəqiq isə belə demək daha yaxşı olar ki, UR zamandan asılı olduğu üçün I zamandan asılıdır. Çünki səbəb nəticədən əvvəl gəlməlidir. Əsas odur ki, I vurulsun böyük yer yazmaq olar. Görürsünüz? I vurulsun böyük yer. İndi qaldı bir dənə UC. UC-ni biz yaza bilərik artıq bizə məlum olan formuldan. UC T-dən asılı. Bu bərabər də yaza bilərik Q, təbii ki, Q zamandan asılıdır. Bölünsün C. Görürsünüz? Q bölünsün C yaza bilərik bunun yerinə. İndi burada yük var, hər şey əladır. Biz digər tərəfdən axı bilirik sizlə ki, I özü Q ştrixdir. Yəni Q-nun zamandan asılılığına zamana görə bir tərtib törəmə alsaq, o cərəyan şiddətinin zamandan asılılığını verəcək. Düzdür, biz bu formulda I-nin yerinə Q ştrix yazacaq, baxın burada. Amma burada I ştrix var axı. Əgər I Q ştrixdirsə, onda I ştrix bəs nədir? I ştrix Q2 ştrixdir də sözsüz. Q-dan zamana görə iki tərtib törəmə bizə I ştrixi verəcək. Bax belə. İndi mən istəyirəm hələlik bu tərəfi silim. Bu bizə ehtiyacımız yoxdur. Və bütün bunların hamısı gətirib bax bu Kirchhoff'un ikinci qaydasında nəzərə alacaq. Gəlin baxaq, görək nə olacaq. 7S induksiyanın T-dən asılılığına yenə bunu yazırıq. Olacaq U maksimum vurulsun kosinus omega T. Görürsünüz, bunu yerinə yazdım. 7S induksiyanın T-dən asılılığı mənfi L I ştrixdir. Axı I ştrix özü də Q2 ştrixdir axı.
Onda biz yazacağız minus L vurulsun Q2 iştirik. Bu da beraberdir. U er olacak eğer vurulsun i'di. I'di özü Q iştirik daha yazacak Q iştirik. Bir de kaldı UC. O da olacak üstte gele Q C. Bunlar hamısı tabii ki zamandan asla da yani funksiyalardı bunlar hamısı. Ama ben onları tabii ki yazmadım. Ona ihtiyaç yok. Çünkü mürekkepleştirme istemiyorum. Budur. İndi sonra bakın. Geldik belə bir şeye çıxdıq. Yəni əsas məsələ nə idi? Əsas məsələ o idi ki biz necə deyərlər yerinə qoyduq və qalanları hələlik bizə lazım deyil. İndi biz nə edəcəyik? Baxın. Biz bunu saxlayacağıq sol tərəfdə. L Q iştiriki isə keçirəcəm bu bir tərəfə. L Q iştiriki. Baxın. Onda nə olacaq? Bunu bu tərəfə keçirsək olacaq L. Ha. Yəni dəyişdim, üzr istəyirəm. L Q2 iştirik üstə gələk. Eğer Q iştirik üstə gələk. Bu da yazacağım özüm məsələn belə. 1 böl S vurulsun Q bərabərdir. U maksimum kosinus omega T. Ve bu beraberliğin her iki tarafın 1 böl L'e vuracağım. Onda ne olacak? Eğer bunu her tarafın 1 böl L'e vursak, onda buradan L gidecek. Olacak Q2 iştirik üstüne gelen. R bölünsün L vurulsun Q iştirik üstüne gelen. 1 bölünsün LC vurulsun Q beraberdir U maksimum bölünsün L vurulsun kosinus omega T. Çok maraqlı bir şeye gelip çıkmışım. İndi ben o hakkında danışacağım. Bakın. Bu təlvik bize haradasa tanıştı. Haradasa. Niye? Baxın, ben indi azı əllərim lazım o zaman. Baxın, təsəvvür edin ki, generator yoxdur. Eğer generator yoxdursa, deməli bu yoxdur. Baxın, bu ədi yoxdur. Təsəvvür edin ki, sarğac idealdır. Sarğac idealdırsa, eğer sıfıra beraber, deməli bu da yoxdur. Ne kaldı yerdə? Baxın, kaldı Q2 iştirik. Üstüne gələn 1 böl LC beraber sıfıra. Bu bize tanış bir tənlikdir. Bu serbest elektromagnet rəqslərinin tənliyi değil mi? Biz bunu lap əvvəldə almışdıq. Hatta Thomson düsturunda bu formuldan almışdıq biz. Sarğac orada idealıydı. Bax belə. Generatorda yox idi. İndi təsəvvür edək ki, sarğac ideal olmasa bu sarğac ideal deyil ama bu generator yox da mələ. Onda bu həd olmayacaq. Bu hədəmələ gəldi, oldu bu tənlik bərabərdir sıfıra. Bu nədir? Sönən elektromaqnit rəqslərinin tənliyidir. İndi əlimi bundan çəkirəm, bu da gəldi, oldu məcburi rəqslərin tənliyi oldu. Baxın bu. Məcburi rəqslərin tənliyi. U maksimum kosinus omega T. Görürsünüz mü? Yəni əslində bu bizim bu günə kimi danışdıqlarımızın ümumiləşməsidir. İndi biz bu təlliyi indi həll eləməliyik. Bu xatırladıram ki, ikinci tərtibdə sabit əmsallı diferensial təlliyikdir. Bu təlliyi necə həll eləyəcəyik? Mən indi bir şeyə çox sevinirəm. Niyə? Mən əslində məsələ həllər dərslərimin birində danışacağım nə etmişəm. Yəqin ki, o videonu təkrar baxacaqsınız. Onu etməsəydim indi, biz bunu ümumiyyətlə yazmamız mənasız olacaq. Yaxşı ki, onu onda etmişəm. Baxın. Deməli, biz necə başladıq? Əvvəl, belə deyək də, mən mexanik rəqslərdən danışıram. Biz məcburi rəqslər haqqında danışanda əvvəl ideal varianta baxdıq. Əgər baxsanız o dərsə görərsiniz ki, mən orada
yaylı rəqqasdan istifadə etdim və qəbul etdim ki, ya sürtünmə nəzərə alınmır. Və iki qüvvənin təsiri altında rəqqas məcburi rəqs icra edirdi. Onlardan biri daxili qüvvə, təbii ki, elastiklik qüvvəsidir. O birisi isə xarici periodik dəyişən qüvvənin təsiri altında idi. Demək, iki qüvvənin təsiri altında baxmışdıq. Sonra biz güvənin testində rast gəldiyimiz məsələlərin birində məcbur olub, belə deyək də, sürtünmə qüvvəsi olan halda baxdıq. Təsəvvür edin ki, mühitdə sürtünmə qüvvəsi təsir görür. Mühitin sürtünmə qüvvəsində nəzərə almalı oldu. Axı, real rəqslərdə mütləq sürtünmə qüvvəsi var və onu da nəzərə aldı. Və düzdür, mən orada baxsanız, belə deyək də, rəqsin təlim ümumiyyətlə mən orada yazmadım. Müqavimət qüvvəsi nəzərə alınan hal üçün. Amma amplitudun qiymətini yazdım. Yəni, həlli yazdım. Necə deyərlər? Amma təlliyin özünü yazmadım. Amma bugün indi həllin özü artıq bizə oradan məlumdur. Onu hazır kopyalayacağım o heç. Hazır köçürdəcəm lövhəyə. Amma təlliyin özünü də yazacaq artıq ki, bu təlliyinə müqayisə eləyə bilək. Yəni, amma vaxt gələcək təbii ki, mexaniki rəqslərə biz təzdən qayıdanda, yəni əvvəldən mən sönər rəqslərə ayrıca vaxt təbii ki, həsr eləyəcəm. Baxın, bunu silmək istəyərdim, amma bunu silmək bizə lazımdır mı? Əvvəl biraz düşünüm. Çünki bunu silsək, bunu məncə silmək olar. Artıq bu bizə məncə lazım olmayacaq. Məsələnin qoyuşu bizə aydındır. İndi yazıram burada. Mexaniki rəqslərdə deməli İndi görün bu təlliy nə formadadır mexanikada. X 2 iştirik. Hətta buradan hiss olunur ki, oradan düzdür. Oradan biz demişdik ki, mexaniki rəqslərlə elektromaq rəqslərinin kəmiyyətləri arasında analog yaranmışdır. X nəyə uyğun gəlirdi orada? Yükə. Üstə gələk. B bölünsün M. Vurulsun X iştirik. Üstə gələk K bölünsün M. Vurulsun x. Bu da bərabərdir f maksimum bölünsün m kosinus omega t. Baxın, mexaniki rəqslərdə sönər rəqsin tənliyi bax bu şəkildədir. Hər şey burada sizə tanışdır. F maksimum məcburi qüvvənin maksimal qiymətidir. M cismin kütləsidir. Hal-hazırda qayıdıram ora yenə. Orada rəqqasın kütləsi idi. K həmin o yayın sərtliyidir. Bu da tanışdır. Bir dənə tanış olmayan B-dir. Əgər analogiya baxsanız B R-ə uyğundur. R nədir? Müqavimətdir. Burada bizdə. Burada isə B isə necə deyərlər? Mühitin, müqavimətin xarakterizi edən kəmiyyətdir. Və hətta bu belə deyə də mühitin müqavimət qüvvəsi ilə sürət arasında əlaqə yaradan kəmiyyətdir. Bizi əslində maraqlandıran bu deyil. Bizi maraqlandıran odur ki, bu B yəni mühiti xarakterizi edir başqa sözlə desək. Bu mühitin sürtünməsi xarakterizi edir B. Bax, bu həmin o sönər rəqsin təlliyidir. Və bu təlliyi görürsünüz mü? Analojidir. Hətta biz dərslərimizin birində sübut eləmişdik ki, qüvvə U-ya analojidir. Görürsünüz mü? Həqiqətən hər şey yerinə oturur. İndi biz bu təlliyi həlli haqqında da danışmışdıq ümumi şəkildə. X bərabər idi. X-in T-dən asılılığı bərabər idi. Mən artıq böyük A yazmayacağım. X maksimum yazacağım. Yəni amplitud. Vurulsun kosinus omega T plus fi. Elə də olmalı idi. Həqiqətən bu doğru. Çünki burada qüvvə omega tezliyinə dəyişir. Onda aydındır ki, koordinat da omega tezliyinə dəyişməlidir. Çünki məcburi rəqsdir axı. İndi x maksimumu da biz tapmışdıq. Mən o həmin o x maksimumu deyirəm, olduğu kimi sadəcə sizin üçün kopyalayacağım. Olduğu kimi. X maksimum nəyə bərabər idi? Həmin məsələ əldə dərsində bunu biz müzakirəyə qoymuşduq. X maksimum bərabərdir. Belə bir formula idi. F maksimum bölünsün M vurulsun
bir bölünsün kök altında. Omega'nın kvadratı çıxılsın. Omega sıfırın kvadratının kvadratı. Üstə gələk 2 beta omega'nın mötərizə kvadratı ve kök bağlanır. Böyük ifadədir. Bunu yenə deyirəm, yadda saxlamağa ehtiyac yoxdur. Belə böyük ifadələr həmişə mən demişəm, həmişə də deyəcəm ki, belə böyük ifadələr heç universitetdə, məsələn, semestr imtahanları da mənə qədər düşməməlidir. Düşsə də onun üçün kifayət qədər vaxt lazımdır ki, onu alasan, belə formalar təbii yadda saxlamaq lazımdır. İndi mən necəsə yaddaşımda qalıb, çünki mən bu formu çox yazmışam aydın da, ona görə yaddaşımda qalıb. Yəni, bunları əzbərləmək ehtiyac yoxdur. Oldu belə. X maksimum buna bərabərdir, baxın. İndi biz X maksimumu əgər biliriksə, artıq mexaniki rəqslərdə bildiklərimizi yazdıq. İndi bunu biz tətbiq eləyə bilərik. Yeri gəlmişəm bir şey də deyim. Burada betta nədir? Betta burada sönmə əmsalıdır. Buradan siz yenə qeyd eləyək onu. Betta sönmə əmsalıdır. Təbii ki, sönmə əmsalı mühitin müqaviməti xarakterizə edən əmsaldan asılı olmalıdır. Sözsüz həqiqətən də asılıdır. Betta bərabərdir burada. B bölünsün 2M'dir. Bax belə. Bu artıq bizə məlum olan bir şeydir. Digər tərəfdə omega 0 da bizə məlumdur. Omega 0 da biz yazmışdıq əgər yadınızdadırsa. Omega 0 bərabər idi. Kökün altında K bölünsün M idi. Mexaniki rəqsdə yəni ki xatırlayırsınız. K burada yayın sərtliyidir. M isə rəqqasın kütləsidir. Bax belə. İndi bu bildiyimiz bir şeyi tətbiq eləyəcəyik elektromaqnit rəqslərinə. Söhbət gedir məcburi elektromaqnit rəqslərindən. Görək indi nə alınacaq? Baxın. Fikir verirsiniz mi bura? B R analojudur, M L analojudur görürsünüz mü? K bölünsün M ki var. O omega 0 kvadratıdır görürsünüz mü? K bölü M'i buradan tapsanız omega 0 kvadratı. Omega 0 kvadratı 1 bölü S'dir. Biz bunu bilirik. O maksimum bölü olsun cos omega T. Her şey yerine oturur. İndi bu rəq, bunun bəs həlli necə olacaq bəs onda? Əgər bunun həlli budursa, onda bunun həlli nə olacaq? Olacaq Q. Baxırıq. Zamandan asılı. Bərabər olacaq Q maksimum. Vurulsun kosinus mötərizədə omega t plus fi. Bizi əslində bu faza sürüşməsində tapmaq üçün formul var. Amma bizə lazım olmayacaq. Niyəsini deyəcəm. Baxın, Q maksimum. İndi biz Q maksimumun x maksimum ifadəsini biliriksə, Q maksimum ifadəsini yaza bilərik. Gəlin yazmağa çalışaq. Olacaq Q. Markeri dəyişirik. Q maksimum bərabərdir. Baxaq. F maksimum nəyə uyğun gəlir bizdə? U maksimuma. Yazırıq U maksimum. Bölünsün L. Çünki M elə analojudur. Vurulsun kəsr xətti 1 bölünsün kök altında. Omega kvadrat minus omega 0 kvadratına dəyməyəcəyik. Omega 0 təbii ki rəqs konturunun məxsus tezliyidir. Omega isə U'nun dəyişmə tezliyidir, belə deyək. Omega 0 kvadratının kvadratı, hər şey qaydasında. Üstə gələk, 2 beta omega'dır. 2 beta omega'da olduğu kimi qalacaq, sözsüz. Kvadratı, bunlar dəyişən deyirlər. Amma dəyişən nə olacaq? Baxın, beta'nın yerində bizdə artıq nə dayanacaq? Baxaq, beta B bölü 2 M idi. B bizdə uyğun gəlir. R'e olacak bizde R bölünsün 2L. M de L'in uygundu. Omega 0 da bize məlumdu artık. K bizde eğer o analog cədvəlinə baksanız onu ben keçen derslerin birinde yazmışam. K uygun gelir yani analojidir tutumun ters kıymetine. M ise L'e. O da olacak 1 böl kökte L'si. Biz bunu almıştık. Bak belə. Şurada. Q maksimum.
İndi biz niye göre biz axı cərəyan şiddətinin maksimal qiymətini axtarırdıq axı. Biz Q'nun maksimal qiymətini biləndən sonra cərəyan şiddətinin maksimal qiymətini tapa bilərik. Necə tapacaq? Bax, indi onu deyirəm. Bizə artıq bu tənliq lazım olmayacaq. Biz onu yazdıq. Bizə bu göylə yazılanların heç birisi lazım olmayacaq artıq. Onu qıraların hamısını mən silirəm. Aha. Necə olacaq? Q maksimum varsa, yəni yükün amplitud qiyməti məlumdursa, cərəyan şiddətinin amplitud qiymətini tapmaq olar. Bunu necə tapacaq? Baxın, biz mexaniki rəqslərdən nəyi bilirik? Bilirik ki, V bərabərdir. Darısı, V maksimum, belə deyək. Bərabərdir, bilirik, omega vurulsun X maksimumdur. Aha. Bunu mexaniki rəqslərdən bilirik. Əgər V maksimumu biz bilirik axı V-yə uyğun gələn, yəni analoji fiziki kəmiyyət cərəyan şiddətidir. Onda yaza bilərik ki, I maksimum bərabərdir omega vurulsun Q maksimum. Bax belə. Onda belə çıxır ki, bir dənə bu ifadəni biz Q-ya vursaq, yəni omega-ya vursaq, artıq I maksimumu tapmış olacaq. Gəlin I maksimumu tapmağa çalışaq. I maksimum bərabərdir. Burada surətdə bir dənə omega yazacaq bu biri yerinə. Olacaq U maksimum bölünsün L vurulsun omega bölünsün kök altında. Omega kvadrat çıxılsın omega 0 kvadratının kvadratı. Üstə gələk 2 beta omega. Mötərizə. Kvadratı və kök də bağlanacaq. Bax belə. İndi nə edəcək? Baxın. Biraz bu ifadəni sadələşdirəcəyik. Əvvəl bu eli, ən yaxşısı nədir? Eli salacaq kökün altına. El təbii ki, bu kökün altına girəndə kvadratla girəcək. Və elin kvadratı burada yaranacaq qabaqda. Bu da burada yaranacaq deməli elin kvadratı. Bu mötərizə özü də kvadratdır axı. Deməli, onları bir-birinə vurub ümumi kvadrat yazmaq olar burada. Gəlin onu eləyək. Bərabərdir. Bərabərdir. Buradan inanmıram çata yer. Ona görə yazacağım U maksimum qabaqda. Vurulsun kəsir xətti. Yuxarıda omega. Bu omega olduğu kimi qaldı. İndi L-i vururam içəri və L kvadratla girir içəri. Və burada ümumi kvadrat olduğu üçün ümumi kvadrat şəkildə yaza bilərik. Yazacaq belə kök altında olacaq mötərizədə omega kvadrat L çıxılsın omega 0 kvadrat L bunun kvadratı üstə gələk L ilə buna da vurulacaq. Olacaq 2 beta omega L mötərizə kvadratı və kök bağlanacaq. Bax belə. Bunu silirəm. Bunlar bizə lazımdır. İndi. Düzdür. İfadə yenə deyirəm. Böyük ifadədir. Amma maraqlı şeylər alınacaq. Baxın. Surət və məxrəci omega-ya böləcəm. Surət və məxrəci omega-ya böləndə görün nə alacaq. Bir də omega 0-ın yerinə bu ifadəni beta-nın yerinə L böl 2-yə yazacağım. Birdən belə yüklənməsin deyə bütün baxanlara səslənirəm. Və yüklənməsin deyə hissə isə bunu eləyəcək təbii ki. Olacaq U maksimum. U maksimum qalsın qabaqda, onun işimi yoxdur. Omega-ya bölsəm, omega-nı keçirdirəm məxrəcə. Bax, belə bir şeydir. Dən belə bir qırq-qırq xət çəkim. Yəni, keçirdirəm bunun məxrəcinə sanki omega-nı. Bu omega-nı. Bu omega-nı bura keçirdəndə və kökün altına salsam, o axı kvadratla daxil olacaq kökün altına. Bu özü də kvadratları da paylasaq, bu özü də kvadratla olduğu üçün, onda bunu ayrı-ayrı kəsirlərdə yazmaq olar. Yəni, necə yazmaq olar? Vurulsun, 1 böl, çünki burada ki, omega olmayacaq, omega keçirmiş yaxın məxrəcə, kökün altında, baxın, bu kvadratla içəri girsə, onda belə bir şey olacaq da, baxın. Gəlin, sizə yazım, istəyirəm ki, birbaşa yazım, baxın, omega kvadratla bunun məxrəcində dayanır. Yəni, burada deyəm ki, məxrəcdə bir omega kvadratdır. İndi bu da kvadratdır, bu mötərizdə kvadratdır. Ümumi kvadratla yazsam, bu omega özü olacaq.
Elə demək. Sonra aynı kəsirlər də yazsaq, omega kvadrat L böl omega bizə verəcək omega L. Bizə verəcək omega L. Çıxılsın. Burada olacaq nə? L böl. Aha. Burada L böl omega. Baxın. Omega 0 da burada. L bölünsün omega. Omega 0'ın kvadratında yerine bunun kvadratını yazma lazım. Yani 1 böl LC. 1 böl LC. Mötərizənin kvadratı. Sonra keçirik de bu tərəfə. Üstə gələk. İndi bu omega kvadratına girirəm içəri. Onda bu salab ümumi mötərizə yazdığında omegalar gedəcək. Nə qalacaq onda? Qalacaq 2. Beta'nın yerine yazacaq R böl 2L. R böl 2L. Artıq omega yoxdur. Vurulsun L. L var axı. Mötərizə kvadratı. Və kökü bağlayacaq. Bax belə. İndi. Baxaq. Görək nə alınır. L-lər gedəcək burada sözsüz. Burada L-lər gedəcək. 2-lər gedəcək. Və nə qalacaqsa onu indi yuxarıdan yazırıq. Bu sətri siləcəm. Olacaq belə. İ maksimum bərabərdir. Olacaq U maksimumu yuxarıda yazıram. U maksimum bölünsün nə? Omega L çıxılsın 1 böl omega C-nin mötərizə kvadratı. Omega L çıxılsın 1 bölünsün omega C-nin mötərizə kvadratı. Üstə gələk R kvadratı. Üstə gələk R kvadratı. Bax belə. Nəhayət ki, istədiyimiz ifadəyə gəldi hardasa. İndi görək sonra nə olacaq? Siz gəlin bu ifadəni ümumiyyətlə çərçivə alaq. Vacib ifadələrdən biridir. İndi bu ifadənin önəmli cəhəti nədir, bilirsinizmi? Baxın, fikir verin. İ maksimum bərabərdir U maksimum. Baxın, bir dənə məxrəcin ən azından vahidini yoxlayaq. Bunun vahidi, məxrəcin vahidi 10 olmalıdır. Çünki burada 10'dur. 10'un üzərində 10 gələndə, 10'un kvadratı, biz 10'un kvadratı, 10'un kvadratı, ona da 10 çıxdı. Məxrəc 10 olmalıdır. Bax, bu məxrəcdəki ifadə ki var, bu ifadəni bir dənə Z ilə işarə edirlər. Z bərabərdir. Kökün altında mötərizədə omega L çıxılsın 1 bölünsün omega C-nin mötərizə kvadratı üstə gələk olacaq R kvadratı. Kök bağlanacaq. Bax belə. Və nə demək olar? Bax buna deyirlər Rex konturunun tam müqaviməti deyirlər. Rex konturunun tam müqaviməti deyirlər buna. Tam müqaviməti. Rex konturunun tam müqaviməti deyirlər. Və yaxud da buna impedans deyirlər. İmpedans. Və yaxud da deyirlər buna impedans. İmpedans deyirlər. İmpedans. İmpedans Latın sözüdür. Impedio, preceptio. Yəni, mani oluram. Müqavimət göstərirəm mənasına gəlir. Ona qədər bunlar rəqs konturunun tam müqaviməti və yaxud da impedans deyirlər. Əgər impedansı nəzərə alsaq burada, yəni bunu yenə Z yazsaq, onda bizə məlum olan Ohm qanunu almış olarak. Olacaq I maksimum bərabərdir U maksimum bölünsün Z. Təbii ki, bu ifadənin də hər iki tərəfin əgər kökdə 2-yə bölsək, onda dəyişən cərəyanın təsirici qiymətində də keçə bilərik. Kökdə 2-yə bölsək, onda nə olacaq? İ artıq bu təsirici qiymətdir. Bərabər olacaq U bölünsün Z olacaq. Bax belə. Məsələni həll etdik. Deməli, bu da belə deyək də, rəqs konturunun tam müqamətini tapdıq.
İndi onda bəs bunun adına nə deyəcəyik biz? İ bərabərdir U böl Z-ə. Baxın bunun adına. Bunun adına biz deyəcəyik dəyişən cərəyan dövrəsi üçün 10 qabılın deyəcəyik. Dəyişən cərəyan dövrəsi üçün 10 qabılın. Dövrəsi üçün 10 qanunu. 10 qanunu. Dəyişən cərəyan dövrəsi üçün 10 qanunu deyəcək. İ maksimum bərabər, İ bərabər U bölünsün Z. Bax belə. İndi buradan bu formula aldıq. Amma nə nəticələrə gəlmək olar, baxın. Təsəvvür edək ki, baxın. Belə deyək də. Rəqs tezliyi, yəni ki, generatorun verdiyi gərginlik rəqslərinin tezliyi sıfıra yaxınlaşır. Görün burada nə alınacaq? Omega, yəni sıfıra yaxınlaşır. Ona görə nə olacaq? Əgər omega sıfıra yaxınlaşırsa, onda bu ifadə sıfıra yaxınlaşır birinci ifadə. İkinci ifadə sonsuzluğa yaxınlaşır. Deməli, belə çıxır ki, bu ifadə sonsuzluğa yaxınlaşır. Bu ifadə sonsuzluğa yaxınlaşırsa, ümumiyyətlə məxrəc sonsuzluğa yaxınlaşır. Onda kəsrin qiymət hara yaxınlaşacaq? Sıfıra yaxınlaşacaq. Bu göstərir ki, oh qoyuram. İ maksimum hara yaxınlaşacaq? İ maksimum sıfıra yaxınlaşacaq. Kiçik tezliklərdə cərəyan şiddəti maksimal qiyməti sıfıra yaxınlaşır. Amma həqiqətən belə də olmalıdır. Niyə? Çünki kiçik tezliklərdə sarğac demək olar ki, müqavimət göstərmir. Belə deyək də, dəyişən cərəyana. Amma kiçik tezliklər nə deməkdir? Omeqanın sıfıra yaxınlaşması nə deməkdir? Biz keçən dəfə analiz etmişdik. O deməkdir ki, belə deyək də, kondensator sabit, belə deyək də, kondensator dəyişən cərəyana böyük müqavimət göstərir. Biz necə analiz etmişdik? Omeqanın sıfıra yaxınlaşması nə deməkdir? Yəni, kondensator necə deyilər, özün sabit cərəyan dövrəsində kimi hiss edir. Sabit cərəyanla, necə deyirəm, sabit cərəyan kondensatordan keçmir. Yəni, cərəyan ola bilər ki, kiçik tezlikli olanda gərginin omega sıfıra yaxınlaşanda cərəyan sarğacdan keçəcək. Amma o sarğacın ardınca axı dövrəyə kondensator da qoşulmuşdu axı. Bayaq görürüz, kondensator arıcıl qoşulmuşdu sarğaca. Deməli, sarğacdan keçdi, amma kondensatordan ki, keçə bilməyəcək. Ona görə i maksimum sıfıra yaxınlaşır, görürsünüzmü? Sonra, təsəvvür edək ki, tezlik kifayət qədər böyükdür. Yəni, omega sonsuzluğa yaxınlaşır fərz edək. Omega sonsuzluğa yaxınlaşanda, belə deyək də, omeganın sonsuzluğa yaxınlaşması nə deməkdir? Sonsuzluğa yaxınlaşması o deməkdir ki, kondensator artıq o cərəyana müqavimət göstərməyəcək. Amma kondensatora ardıcı olaraq sarğac qoşulub axı. Omega sonsuzluğa yaxınlaşırsa, deməli, cərəyan böyük tezliklə dəyişir. Əgər cərəyan şiddəti böyük tezliklə dəyişirsə, belə çıxır ki, orada böyük induksiya elektrik hərəkət qüvvəsi yaranacaq. Və bu göstərir ki, sarğac daha böyük müqavimət göstərəcək dəyişən cərəyana. Deməli, maraqlı nədir? Bu halda cərəyan keçməyə davam edirdi. Amma cərəyanın qarşısında dayanır kondensator. Burada da cərəyan, deyək ki, kondensatordan keçir. Amma bu dəfə də indi sarğacdan keçə bilmir. Ona görə fikir verin, omega sonsuzluğa yaxınlaşır da bu sıfıra yaxınlaşır. Bu sonsuzluğa yaxınlaşır, deməli məxrəc sonsuzluğa yaxınlaşır. Onda maksimum yenə sıfıra yaxınlaşacaq. Bir halda əgər kondensator qoymursa cərəyanın keçməsinə, digər halda ona icazə verməyən sarğacdır. Deməli maksimum yenə sıfıra yaxınlaşacaq. Əgər buna riyazi gözlə baxsaq, görün nə alarıq. Sinirə. Təsəvvür edək ki, biz i maksimumu omeqadan asılı olan yazacaq. Baxın, i maksimum bu da omeqa. Baxın, omeqa sıfıra yaxınlaşanda i maksimum sıfıra yaxınlaşır.
Amerika sonsuza yakınlaşanda i maksimum yine sıfıra yakınlaşır. Onda ne demektir? Eğer bu sıfıra yakınlaşanda bu sıfıra yakınlaşırsa, Amerika da sonsuza yakınlaşırsa, yine sıfıra yakınlaşırsa, demek belə çıxır ki, bu funksiyanın maksimumu var. Doğrudan elədir. Funksiya necəsə şəkildə bu tərəfə baxanda gəlir belə sıfıra yaxınlaşır. Bu tərəfdən də gəlir yenə sıfıra yaxınlaşır. Deməli hardasa maksimum var. Və biz o maksimumu tapa bilərik. Necə? Ondan ötürü nə etmək lazımdır? Bu funksiyanın maksimum qiymətini tapmaq lazımdır. Bu funksiyanın maksimum qiyməti olması üçün o maksimum sabitdir. Ona görə məxrəc özünün minimum qiymətini almalıdır. Məxrəc kök 6 funksiyadır. Kök 6 funksiya artan funksiyadır. Ona görə bunun minimum olması üçün kökün altı minimum olmalıdır. Kökün altında da tam kvadrat dayanır. Eğer sabitdir. Bunun minimum olması üçün bu məxrəc, bu mötərizənin kvadratı minimum olmalıdır. Kvadratın ala biləcəyi minimum qiymət bu halda sıfıra bərabərdir. Kvadrat sıfıra bərabərdirsə deməli bunun içərisi nəyə bərabər olmalıdır? Sıfıra bərabər olmalıdır. Deməli bunun maksimum qiymətini alması üçün bak buradan belə bir şey yaza bilərik. Yaza bilər ki, i maksimum maksimum olması üçün nə olmalıdır? Hansı şərt ödənməlidir? Omega L çıxılsın, 1 bölünsün omega C bərabər də 0 olmalıdır. İndi oradan buradan yaza bilərik nə? Bunu keçirdik sağa. Olacaq omega L bərabər olacaq 1 bölünsün omega C olacaq. İndi bunu vursaq o tərəfə olacaq omega kvadrat bərabər olacaq 1 böl LC. Görürsünüz? Buradan omeqanı tapa bilərik. Omeqa nəyə bərabər olacaq? Omeqa bərabər olacaq 1 böl kökdə LC olacaq. Bu ifadə sizə tanışdı mı? Tanışdı. Bu ifadə nədir? Sərbəst rəqslərin tezliyi deyilmi? Omeqa 0-dır da baxın bu. Omega deməli omega 0-a bərabər olanda, hətta bunu mötərizdə belə bir şəkildə də yazmaq olar. Omega omega 0-a bərabər olanda onda belə çıxır ki, i maksimum özünün maksimum qiymətini alır. Bu nə deməkdir faktiki olaraq? Bu hadisə rezonans hadisəsidir. Rezonansdır. Baxın, deməli belə çıxır nə alır? Baxın omega 0-ı qeyd edirik. Omega 0. Bax bu omega bərabərdir omega 0-dır. Asimptot deyək də buna. Biz burada asimptot deyil, bu funksiyada lazımdır. O, baxın, deməli, grafik olacaq, bax, belə bir şəkildə. Böyle söz. Omega 0-da artıq rezonans başlıyor. Çünki i maksimum özünün maksimum qiymətini alır. Belə. İndi burada bir maraqlı şey də görünür, açıq-aşkar buradan. Baxın, əgər i maksimum, deməli, omega R-in müəyyən bir qiymətində, məsələn, R1 qiymətində, tutaq ki, R-in R1 qiymətində bu rezonans əyrisini görürük. Amma fikir verin, R böyüsə onda belə çıxacaq ki, bu ifadə böyüyəcək, onda i maksimum kiçik olacaq əvvəldəkindən. Deməli, belə çıxır ki, rezonans əyrisi belə olsa, artıq bu müəyyən bir başqa bir R2 müqavimətinə uyğundur. Və indidən demək lazımdır ki, R2 R1-dən böyükdür. Əgər sürtünmə qüvvəsi böyük idisə, onda belə rezonansa deyirdilər küt rezonans, bu rezonansa iti rezonansdır, görürsünüz. Yəni mexanikadakı kimi analogiyadır. Sadəcə orada sürtünmədən söhbət gedirdi, burada isə söhbət müqavimətdən gedir. Bunu yazdıq. Amma maraqlısıdır ki, mən bura gərginlik rezonansı yazmışam. Bu rezonans gərginlik rezonansıdır və sizin təbii ki, hər birinizdə maraqlı bir sual yaranır. Niyə buna gərginlik rezonansı deyirlər, amma halbuki biz burada cəryandan danışmışıq. Niyə onu elə deyirlər? Onu artıq gələn dərsimizdə deyəcəm. Və sonuncu olaraq bir şey də deyim ki, gələn dəfə biz sizlə elə bir metoddan danışacaq ki, bütün bu aldıqlarımızı necə görürüz, burada mürəkkəb ifadələr mən yazmışdım. Biz onları çox sadə yolundan artıq almağı mən öyrədəcəm sizə. Hələlik bura qədər. Həmsinin gələn dərs biz həmçinin faza, fiini də tapa biləcəyik. Burada görsəniz fiidən danışmadım, çünki ifadələr çox mürəkkəbdir. Bu elə birinci addım idi. Hələlik bu qədər, sağ olun, gələn də görüşlərə də gəlin.